Prezident İlham Əliyevin təşəbbüsü ilə reallaşan, gənclərin və yeniyetmələrin vətənpərvərlik tərbiyəsinin daha da yüksəldilməsində, dünya görüşünün formalaşmasında mühüm rol oynayan, ölkəmizi tanıyaq devzi ilə keçirilən marifləndirici turaksiyaya Sumqayıt məktəbliləri də qoşulublar. Ümum təhsil məktəblilərinin 40 şagirdinə ibarət qrup Lənkəran, Masallı, Astara marşrutu üzrə yola düşüblər. Bu layihənin keçirilməsi ilə bağlı ilk öncə Prezidentimiz cənab İlham Əliyevə öz təşəkkürlərimi bildirərdim. Bu layihə uşaqların kitablardan öyrəndiyi nəzəri biliklərin əyani formada praktik biliklərin çevrilməsinə görə çox yaxşı bir rol oynayır. Həmçinin intellektual oyunlarla uşaqların bilik səviyyəsi daha çox yüksəlir. Və həmçinin bu layihədə iştirak edən uşaqlar bir-birlərini tanıyır, öz yoldaşlıq səviyyəsi cəmiyyətdə yer tutmağı artır. Və bunun nəticəsində gələcəkdə daha yaxşı bir vətəndaş olur. İlk dəfə ki, bu turaksiyada iştirak edirəm və bu cənub bölgəsini ilk dəfə olaraq görəcəm. Buna görə də çox sevincliyəm. Bu layihəni təşkil edən cənab prezidentimiz İlham Əliyevə və layihənin bütün təşkil edən şəxslərə öz minnətdarlığımı bildirirəm. Heydər Əliyev mərkəzinə toplaşan məktəbliləri şəhər icra hakimiyyəti başçısının müavini Teymur Səmədov salamlayıb, şagirdlərə turun məqsədi barədə məlumat verib. Gənc nəslə göstərilən dövlət qayğısından, gənclərin hər tərəfli inkişafı üçün yaradılan şəraitdən danışıb. Bildirib ki, 4 gün ərzində reallaşacaq ekskursiyada məktəblilər turaksiyanın gedişatı ilə bağlı tam təlimatlandırılıb. Şagirdləri 4 müəllim və 1 həkim müşayiət edir. Qeyd edilib ki, layihənin həyata keçirilməsi ölkə gənclərinin vətənpərvərlik, tarixi mədəni irsimizə hörmət ruhunda tərbiyə olunması, məktəblilərin dünya görüşünün daha da zənginləşməsi baxımından xüsusi əhəmiyyət daşıyır. Daha sonra çıxış edən Sumqayıt şəhər təhsil şöbəsinin müdiri Nizami Namazov qeyd etdi ki, bu ekskursiyalar ölkəmizin tarixini dərindən öyrənməklə bərabər gənclərimizə ümummilli lider Heydər Əliyevin rəhbərliyi ilə milli dövlət quruculuğu əsasında görülmüş işlərlə, Azərbaycan prezidenti İlham Əliyevin həyata keçirdiyi dinamik sosial-iqtisadi inkişafla hər bir şəhər və rayonun nümunəsində tanış olmaq imkanı yaradır. Sumqayıt şəhər 31 nömrəli tam orta məktəbin direktoru xanım Əhmədova layihənin əhəmiyyətindən geniş söhbət açdı. Məktəblilər və uşaqlarını yola salan valideynlər belə bir möhtəşəm turaksiyanın təşkilinə görə Prezident İlham Əliyevə minnətdarlıq ediblər. Turaksiya iştirakçıları mərkəzin qarşısında ümummilli lider Heydər Əliyevin abidəsini ziyarət edib, önünə tərgüllər düzüblər. Sumqayıt məktəblilərə avtobusla ekskursiyaya yollanıblar. Şəmistan Fikrətli, Firuzad Gözəlov, Dünya TV.